Bakıda və Abşeron yarımadasında dekabrın 22-sindən 25-nə dək havanın arabir yağıntılı olacağı, dekabrın 23-ü və 24-ündə bəzi yerlərdə sulu qara keçəcəyi gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidməti xəbərdarlıq yayıb. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 5-8 dərəcə enəcək. Azərbaycanın şimal və qərb rayonlarından başlayaraq dekabrın 21-i axşamla dekabrın 24-ü axşama dək ölkə ərazisində havanın arabir yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı gözlənilir. Əsasən dağlıq və dağətəyi rayonlarda yağıntının intensivləşəcəyi ehtimalı var. Qərb küləyi arabir güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 5-10 dərəcə enəcək. Əsasən dağlıq və dağətəyi rayonlarda yolların buz bağlayacağı ehtimalı var.